Mən də hər kəs salamlayıram. Dün bu zalda bir nur var. Bilmirəm, indi yəqin hamı baxanda buradakı bu nuru görür. Bu balalarımızın, gözəl övladlarımızın həqiqətən bugün bizə bəxş etdiyi bu nuru yəqin ki, hər birimiz yaşadıq. Həm həyəcanlandıq, həm də qürurlandıq. Belə övladlarımızı görmək, onların yanında olmaq. Ümumiyyətlə, xeyirxahlıq tədbirlərində bir yerdə olmaq hesab edirəm hər birimizin vəzifəsidir. Mən bütün təşkilatçılara, onların hər birinə, bu tədbirin təşkilində rolu olan hər kəsə dərin təşəkkürümü bildirirəm. Ola bilər kiminsə adını çəkməyim, amma elə Mehriban xanım, Ruhi xanım, Şəhli xanım, digər bütün rolu olan və bu uşaqların yetişməsində rolu olan, formalaşmasında, bugünkü tədbirdə rolu olan hər kəsə təşəkkürümü bildirirəm. Bilirsiniz, hər bir millət özünün mədəniyyəti ilə, özünün incəsənəti ilə tanınır. Azərbaycan xalqı böyük xalq, heç bir mübaləğəsiz. Hamımız gedirik, gəzirik, görürük. Bizim mədəniyyət, bizim incəsənət, bizdə olan istedad, bizdə olan bacarıq heç bir millətdə yox. Mən bunu tam əminliklə deyirəm. Və bugün bu mədəniyyəti qorumaq, bunu gələcək nəsillərə ötmək bizim hər birimizin borcudur. Yəni, bu ənənələr davam etməlidir. Azərbaycandakı musiqi bacarığı, Azərbaycandakı incəsənət bunlar və bu formada, bu gənclərin vasitəsi ilə gələcək nəsillərə də ötürülməlidir. Orada biz xeyirxahlıqdan danışdıq, məndən əvvəl qeyd olundu. Əslində, Azərbaycanda xeyirxahlıqın çox zəngin ənənələri var. Yəni, Hacı Zeynalabdin, Musa Nağıyev adlarını çəkə bilərik, amma düşünürəm ki, bugün biz bu ənənələri daha da gücləndirməliyik, daha da möhkəmləndirməliyik. Bu ənənələr Azərbaycan cəmiyyətində daha geniş yayılmalıdır. Yəni, həyat yalnız əyləncədən, istirahətdən ibarət deyil, həyat eyni zamanda bu kimi tədbirləri, mənəviyyəti zənginləşdirməkdən, belə gözəl balaları yetişdirməkdən ibarətdir. O mənada, o anlamda hər bir milləti güclü edən həm də onun təhsilidir. Təhsilə biz nə qədər önəm versək, tərbiyyə biz nə qədər önəm versək, bir o qədər biz güclü olacaq, bir o qədər bizim cəmiyyətimiz güclü olacaq. Bayaq Mehriban xanım qeyd etdi, cənab prezident and içmə mərasimində bir neçə vacib məqamın üzərində durur. Onlardan biri də təhsil, tərbiyyə, orada ailənin rolu, məktəbin rolu. Və bu istiqamətdə biz çalışmalıyıq. Bizi güclü edən mədəniyyətimiz, mənəviyyatımız, dəyərlərimizdir. Nə qədər möhkəm sarılsaq, nə qədər onları qorusaq, bir o qədər biz güclü olacaq. Amma bugün təhdidlər də var, bugün bizi narahat edən məsələlər də var, amma mən əminəm ki, biz bir yerdə bu işin öhdəsindən gələcəyik. Bugün hesab edən bu tədbirin ən önəmli tərəflərindən də biri odur ki, bugün biz bu insanlara, yəni burada müxtəlif formada öz bacarığını göstərən bizim gözəl balalarımız oldu. Yəni müəyyən məhdudiyyəti olan övladlarımız oldu. Hesab edirəm, bugün bu tədbirdə ən çox zövq alan, ən çox dəstəyə hiss edən də onlar oldu. Biz nə qədər onlara dəstək göstərsək, nə qədər onların yanında olsaq, bizim cəmiyyətimiz bir o qədər güclü olacaq. Ona görə də bax, bu yardımlaşma, ona görə də bu cür tədbirlər, bu cür görüşlər, bu cür xeyirxahlıq işləri çox önəmlidir. Mən əminəm ki, siz bu tədbirləri davam etdirəcəksiniz. Burada gözəl bir əməkdaşlığı mən gördüm. Dövlət qurumu, özəl sahə, bütün hər kəsin bir vəhdət halında birgə fəaliyyətini gördüm. İnanıram ki, bu növbəti tədbirlərin də həm də bir nümunəsi olacaq. Eyni zamanda qeyd edim ki, biz tədbirə girməmişdən əvvəl gözəl əl işlərinin şahidi olduq, rəsimlərin şahidi olduq, professional işlər idi bunlar hamısı və bu işdə sizin hər birinizə uğurlar. Daha çox çalışaq, daha çox belə tədbirləri keçirək, daha çox bizim balalarımıza dəstək olaq. Sağ olun.